Qərbin Kiyevin Kırma zərbələr endirməsinə razılıq verməsi Moskvanın NATO-ya qarşı hərəkət etməsinə imkan yaradır. Bunu Rusiya Təhlükəsizlik Şurasının sədr müavini Dmitri Medvedev Telegram kanalında yazıb. Medvedev bildirib ki, bu Rusiyaya istənilən NATO ölkəsinə, eləcə də bütövlükdə alyansa qarşı müharibə elan etməyə imkan verir. Təəssüf ki, apokalipsislə bağlı proqnozlar getdikcə özünü doğruldur, deyə Medvedev qeyd edib. Hatırladaq ki, bundan əvvəl də Dmitri Medvedev Qərbi və Ukraynanı nüvə silahının tətbiqi ilə hədələmişdi.